Bugün Vuvuzela komandası Tofiq Məhrəmov adına Respublika stadionundadır və Qarabağ Avropa Liqasının 3-cü mərhələsinin 1-ci oyununa çıxacaq. Qarabağa inanırıq. Ən azından bir 3 dənə biz gücünü durmalıyıq. 3-0 olmalıdır. İzləyicilər, Vuvuzela Media kanalına xoş gəlmişsiniz. Bugün Vuvuzela komandası Tofiq Məhrəmov adına Respublika stadionundadır və Qarabağ Avropa Liqasının 3-cü mərhələsinin 1-ci oyununa çıxacaq. Rəqib komanda isə Finlandiyanın Helsinki komandasıdır. Bugünkü oyunun həyəcanını Vuvuzela Media kanalı ilə birlikdə yaşayacaqsınız. Salam dostlar, ilk müsahibimiz dəli bir Qarabağ azarkeşdi. Sağ qolunda da Qarabağın logosunun tatısı var. Hoş gördük sizi. Hoş gördük. Bu günlərim Avropa Liqasına Qarabağ belə deyək sift eləyir. Heç istəməzdik amma buna da şükür. Oyun sizdə neçə necə bitər? 3-0 mənim hesabımla bitəcək. 3-0 Qarabağ qələbə qazanır. Qolları kim vurar bəs Qarabağdan? Yankovic, Çiça, bir də Abdullah Zubir. Abdullah Zubir, Çiça və Yankovic. Yaxşı, Qarabağ bu mövsüm sonunda, Avropa mövsümünün sonunda Avropa Liqasında davam edər, yoxsa konferansda necə fikirləşsiniz bu arada? Fikrimcə Avropa Liqasının qruplarında davam edəcək. Sizcə bugünkü oyunun hesabı neçə-neçə olacaq? Mən heç vaxt hesabı düz verməmişəm, amma biz Qarabağa inanırıq. Ən azından bir 3 dənə biz gücünü durmalıyıq. 3-0 olmalıdır, minimum. İnşallah. Bəs sizcə Qarabağ mübarizəni Avropa Liqasında davam etdirəcək, yoxsa Konferans Liqasında? Avropa Liqasında. Avropa Liqasında. Təbii ki, Avropa Liqasında. Bildiyiniz kimi, bugün həmçinin Neftçi ilə sabahın da oyunları var və sizin o oyunlarla bağlı gözləntiləriniz, təxminləriniz nədir? Təbii ki, istəyirik ki, hamısı olsun. Sabaha daha çox ümidim var, amma çox istəyərdim ki, Neftçi də olsun. Hamısı bizim komandalarımızı. Bugün bölünə bilmədik, bir dənə oyuna gördük. Hamısı çox istəyirik. Привет. Ты можешь мне сказать, кто сегодня выиграет? Я не знаю даже, кто выиграет. Мне кажется, ничья будет. Ага, окей. А как ты думаешь, Карабах продолжит свой путь в Лиге Европы, либо в конференционной лиге? Ну, я думаю, он в группу попадет, в Лигу Европы. Окей, спасибо большое. Bugünkü oyunla bağlı gözləntiləriniz nədir? Bugünkü oyun 3-cü təsisat mərhələsidir. Rəqib Finlandiyanın komandasıdır. Belə baxanda, qarşılaşanda Qarabağdan xeyli zəif bir klubdur. Ancaq biliriz ki, 3-cü təsisatda kimi gəlibsə bu klub, yəni o qədər zəif sayılmır. Yenə də Qarabağda da biliriz ki, problemlər var. Sağ cinahda biraz problem var. Bugün Tural Bayramov orada oynayacaq. Ümid edirik ki, ümidləri doğrultacaq. Qurbanov da inanırıq. İnşallah bugün də qələbə ilə qayıdarıq evimizə. Xoş təsiratlarına, səfərdə də qələbə ilə qrupu təmin edəyərik playoffda. İnşallah. Bildiyiniz kimi, bugün digər komandalarımız da oynayır, klublarımız da oynayır, Neftçi və Sabah. Həmin oyunlardan gözləntiləriniz nədir? Həmin oyunlardan Neftçinin rəqibi Beşiktaşdır, hamımızın yaxşı tanıdığı Beşiktaşdır, Türkiyə çempionu, yəni keçmiş çempionlarından. Neftçinin işi biraz çətin olacaq, yəni ümid edirəm, yaxşı olar, ən azından sərfəli heç şeylə qayıdarıq. Sabaha gələndə Sabahın şansını daha çox qiymətləndirirəm. Partizan ötən mövsüm dağıldı, komandaya yoldaşdan bir çoxunu itirib. Sabahdan qələbə gözləyirəm, ancaq Neftçidən ən yaxşı halda heçsə. Oyunla bağlı gözləntiniz nədir? Gözləntim odur ki, Qarabağ udmalıdır. Ondan qələbə gözləyirəm. Bəs səndən balaca? Mən istəyirəm Qarabağ. Bugün Qarabağ bir dəfə Finlandiya oynayacaq. Mən istəyirəm Qarabağ belədir də, udutsun. Udutsun. Bildiyiniz kimi bugün... İngilizce koyuram uşaq, ona görə Azərbaycan udutsun. Problem deyil. Bildiyiniz kimi bugün bizə Neftçi və Sabah klubları da oynayır. Sizin o oyunla bağlı təxminləriniz nədir? Orada mənə elə gəlir ki, böyük hesab olmayacaq. Salam. Salam.
maçla bağlı gözləntiləriniz nədir? Qarabağın qalibiyyəti əlbəttə ki. Sizin? Əlbəttə ki Qarabağ. Biz buna görə gəlmişik, qələbəyə görə gəlmişik. Başqa heç bir fikir yoxdur. Bəs sizcə hesab necə olacaq? Yəqin ki 4-0 mən gözləyirəm. 4-0. Məncə də. Yaxşı, siz bilirsiniz ki, bugün Neftçi ilə Sabah da oynayır. Həmin o oyunlarla bağlı təxminləriniz nədir? Neftçi Beşiktaş oynayır. Məncə Neftçi qalibiyyəti. Başqa olabilir. Mən Neftçinin qələbəsini gözləyirəm. Neftçi zəif komanda deyil. Neftçi bizim tariximizdir, Çoltanın komandasıdır. Yəqin ki, bu oyunda Neftçi qələbə qazanıb, bizi də sevindirər. Düzdür, yani... Qarabağ fanatıyıq. Yenə də bizimdir, komanda bizimdir, Neftçi bizimdir. Dəstəyimiz onlara var. Yəni inşallah ki qələbəsini gözləyirik. Sabahın da, Neftçinin də. Bəli, biz artıq Tofiq Bəhramov adına stadiondayıq. Oyuna son 15 dəqiqə qalıb. Bizim komandamızın oyunçuları isə isinirlər. İsinirlər. Emin, başlayım. Bəli, əzizləyicilər, biz artıq stadiondayıq. Oyuna son 15 dəqiqə qalıb. Bizim komandamızın oyunçuları isə isinmə hərəkətləri edirlər. Dostlar, ilk hesab etdik. 45 dəqiqədən sonra qolsuz SSC var. Qarabağ 0, HJK Helsinki 0. Qarabağın 2 dəqiqələrdə bir qol vurduğunu qeyd edək, amma hakim vara baxdıqdan sonra qol ləğv elədi. Oyuna gəlincə isə Qarabağ hücumlar təşkil edir ara sıra, amma bunu qolla nəticələndirə bilmir. Ümid edirik ki, evdəki doğma meydandakı görüşdən sərfəli nəticə ilə Finlandiyaya yollanacaq Qarabağ. Görək ikinci hissədə nələr olacaq. Dostlar, oyun bitdi. Qarabağ 2-1 hesabı ilə qələbə qazandı. İkinci hissədə Leandro Andrade və Juninho'nun qolları ilə meydanda, doğma meydanda qələbə qazanan komandamız səfərə minimal da olsa üstünlüklə yollanır.
Arzu edirik ki və ümid edirik ki, ikinci oyunda Finlandiyadan da sərfəli nəticə ilə Qarabağ artıq play-offda mübarizəyə haqq qazanacaq və biz burada yenidən sizlərlə play-offda görüşəcəyik. Hələlik.